Hə, nə məsələdir? Xəstəxananı ixtisar ediblər, əmr gəlib ki, xəstəxana bağlansın. Bir neçə ay bundan qabaq zəng edib demişdim ki, icra başlasın. Demişdim ki, bunlar işləmirlər. Bunlar xəstəxananı bağlayırlar. Xəstəxanada 7-8 problemdə həkim yoxdur. Bir de baş həkim də burdadır. Qadir, gəl sözümü denən də. Nə məsələdir, nə baş verir? Əli, heç bir məsələ yoxdur. Deputatla görüşməyə gəlir. Deputatla görüşməyə gəlir. Yox, yox, sırf yalan deyir, yalan danışır, gözün içində kimi xəstəxananı bağlayırlar. Nə məsələdir, nə Bir danışın da, bir. Deməli, Xudatda, Xudat cəmaatına deyək, əhalisinə deyiblər ki, Xudatın xəstəxanası bağlanır, ona görə cəmaat yığışıb. İndi burada informasiyalar müxtəlifdir. Bəziləri deyirlər ki, şöbələr... Xəstəxananın şöbələri bağlanır deyirlər. İndi bəziləri... Hər şeydən bir az səbirli olun, qulaq asın, indi namizət də öz sözünü təbii ki, sizə deyəcək. Yoxsa, bandırı oturacaqla. Bir danışın ki, biz də anlayaq nə deyirsiniz. Hətti qardaşım. Əvvələn, hamısı salamlayıram ilk olaraq. Bugün biz görüş keçirtmək istəyirdik. Yəni, bizim təşviqat, təbliğat kampaniyamız çərçivəsində bir görüş olacaqdır. Və biz dəvət eləmişdik ki, seçicilər gəlsinlər və iştirak eləsinlər. Amma biz gəldik, burada bugün belə bir etiraz görürük ki, sizdə bir problem olur. Biz deyilə, stasyonlarlar bağlanır. Qısa ki, bizə gəlib ki, stasyonlarlar bağlanacaq, bizə təhcili yardım olacaq, acil deyilər olacaq. Bizdə də ki, 220 nəfər işçi var. 220 nəfəri yüzün dedik yerləşdirdilər. Bəs 110 nəfəri hara yerləşdirəcəklər? Bizə deyirlər ki, sakit olun, hər şey haçan olacaq. Deyə bağlayırlar stasyonlarlar, düzdür. Bu xəstə gəlir, doğuş gəlir, qanaxma gəlir. Bugün bu saçı bizim ginekoloq elə doğuş götürüb ki, valla. Qanaxma ilə gəlib, stolda qalıb. Onu haçmaza çatdırır. İşləyirik, işləyirik. Prosta bizim... Gəlin, səbirli olar. Əmin verilib, ancaq. Bilirəm, səbirli. Deyirik, bilirsiniz mi, vəziyyət belə qala bilməz. Gəlin, icazə verək ki, icra strukturları bu məsələni həll eləsinlər. Biz burada qışqırmaqla, etiraz eləməyə inanın ki, bəli, bu məsələni belə həll eləmək olmaz. Mən çatdıracam, amma sizin burada yığılmağınız artıq çatdırılıb. Mən düşünürəm ki, xəbərləri var. Balinitsa hələ bağlanır. Canlı yayımda izləyirlər. Sadəcə olaraq bu proses gedir. Bizdə tələsi lazım deyil. Yeni gələcək, yeni başqa dəmlə gələcək. Yenisini yenə tüksünlər də. Yenə çünki dünyada yalama arasından boyuna tutanda, heçdən mindən çox ahali var. Heçdən mindən çox olan ahalini Nəfəris getdi. Hansı zavod getdi. Pasportun stol getdi burada. Hansı gedib? Heç nə qalmıyor. Bir də qalan bəniniz. Gəmiyyə. 30 bin ahalisi var. Hamısı qalmıyor. Bir şey yadınızdan çıxarmıyor. Qudat 56 sayılır. Qaçmaz adıyla Qudatın bütün bölgəsi qaçmazdan istifadə olunur. Niyə burada bir dənə yol salınır? Bir dənə su çəkilmək, bir dənə küçələrdə işin yox. Bunları mən nə üçün deyəm? Hər gələn deputat bunu söz verir, çıxır gedir. Ha, deputatlar çox gəlib gedəcəklər. Mən necə olaram bunu qabağına dura bilərəm mi yolu kəsməsin? Öz sözün deyil, düz deyil. Bizim Qudat 3 gün, 4 gündə 4 xəstəmiz qaçmaz müayinəsinə gedib 3-ü tələb olur. Biri angiografi eləməlidir, Bakıya çatdıramıyorlar. Biri gedib insultdan emekdə olunmalıdır, yoxdur şəraiti, cəmat sosial şəraiti çox vəziyyətdə yaşayır. Çatdıra bilmirlər ki, 5 qəpiyi 5-in üstə qoysunlar. Mən də xahiş edirəm ki, bizim sözümüzü yuxarıya çatdırın, biz də sizi dəstəkləyirik, bizim gücümüz nəyə çatır? Cəmatı sakitləşdirək ki, belə şey olmayacaq. Cəmat heç kimi işdən çıxartmayacaq, mən başa kim gibi söz verirəm. Şirkətin müdürünün yanında zarur mənimlə qəbulunlara olacağım. Ancaq söhbət odur ki, bəzi işlər var bizim səviyyəmizdə deyil. Həkim ixtisası yoxdur. 10 dənə həkimim yoxdur. 10 həkim olma-olmaya mənim həkimlərimi xatmada işləməyə çalışır.
Dövlətin əleyhinə, ölkənin əleyhinə. Əgər bunlar burada işləsəydilər, burada xəstəxana işləsəydi, bu qədər cəmaat bura gəlməzdi. Çünki bu xəstə söhbəti bütün insanlara dəlalət edir. Bütün insan birinin başı ağrıyır, birinin xəstəsi var, bir söhbət deyil. Çünkü bizim siz eğer sizin bayırda da bu hem de yok bir size hem de böyle reklam bakımından sarf eləməli de aslında. Ay sonun. O cemaat bir etirazı gelmiş. Siz görüşe gelmişsiniz onda ay cemaat. Bu görüşe gelip bu hiç ne etmeyecek. Evvelkiler kimi? Çıkın gidin 300'e 300'e. Ha bu deputatlar da. Biz niye gelmiyoruz hastaneye? Biz hastaneye berbasını istiyoruz. İşlemek istiyoruz. Borcumuz, harcımız, bankımız. Bize iş lazımdı da. Biz işin başında. Bu kime böyle? Geçenlerin beyine bakmayın. Geçenlerin iş tarafından çekiyor. Kaçması her şey var. Bizi geçiyor. Benim cevap balım rahmete gitti. Hemi hekim, baş hekim. Onun için bir de aracı gittim. Bana dedi ki, Onsuz da bakan bilir de. Ben ışıklandırırım. Bir savaş etki. Yani bura bağlanır. Hamı şöbələrini bağlayırlar. Cərrahımızı çağırırlar. Bu zəmin xirurgiyanı bağlayırlar. Niyə? Məncə təcili yardımda da gəlmişik 2 dənə də həkimə. Onlar da yaşa aparırlar. Baba ya əhali zəş qalmaz. Ya bir xəstələndi bir uşağın xəstəndi. Mənə o gün xaçmazdı. Mən səhərdən axşama can. O nədir? Növbədə dayanmışam ki, mən uşağı rəngindən çıxardım. Növbədə dayanmışam. Mənə növbət çatmıb. Çara kesib qayıtıb gəlmişəm. Biz gəlirik. Nə vaxta çıxıb mən gedib xaçmazdı küçələrində gəlməliyəm. Nə gedirəm. Axı bu vaxta sən nə edib bizə? İlham Əliyev gəlir. Xuda üçün İlham Əliyev nə edir? Deputatımız. Hayır, eylemiyor. Prezidente demirəm. Deputatımızdan. Mən deputatımızdan. Prezidente hiç haberi yoktu bu arada.